Neylon istehsalı. Termoplastik polimer olan neylon vacib polimerlərdən biri hesab olunur. Dünya üzrə hər il 4 milyon ton neylon istehsal olunur. Onun böyük bir qismi kəndir liflərinin əldə olunmasına, örtük və çadır məmulatlarının hazırlanması, təkərlərin möhkəmləndirilməsi üçün istifadə olunur. Wilton yaxınlığında yerləşən DuPont zavodu hər il təqribən 300 min ton neylon istehsal edir. Wilton limana yaxındır. Amonyak Billingham yaxınlığındakı ərazidən, təbii qaz isə Şimal dənizindən gətirilir. Neylon iki monomerdən əmələ gəlir. Onlardan biri digər adı heksandikarbon turşusu olan adipin turşusudur. Onun molekulunda 6 karbon atomu var. Zəncirin sonlarına diqqət edin. Bir 6 diamineksan olaraq da bilinən heksametilendiaminin də molekulunda 6 karbon atomu mövcuddur. Gəlin, yenə də zəncirin sonlarına baxaq. Bu iki monomer bir-biri ilə reaksiyaya girdiyi zaman yaranan hər rabitə üçün bir molekul su ayrılır. Belə monomerlər çoxlu sayda bir-biri ilə birləşərək uzun zəncirlər əmələ gətirir ki, bunu da neylon adlandırırlar. Monomerlər üçün tələb olunan xam mal sikloheksan və adiponitrildir. Onların hər ikisi neftdən əldə olunur. Sikloheksan oksidləşdirilir. Onu əvvəlcə hava ilə, sonra nitrat turşusu ilə oksidləşdirirlər. Bu yolla adipin turşusu əldə olunur. Adiponitrilin hidrogenləşməsindən isə heksametilendiamin əldə olunur. Bu iki monomerin ilkin reaksiyasından neylon duzu alınmış olur. Onun qızdırılmasından suyun ayrılması ilə neylon əmələ gəlir. İstehsalat ərazisinə sikloheksan limandan boru vasitəsilə gəlir və gördüyünüz ərazidə toplanır. Onun ilkin oksidləşməsi burada, nitrat turşusu ilə ikinci oksidləşməsi isə burada baş verir. Prosesin son məhsulu adipin turşusudur. Adiponitrilin hidrogenləşərək heksametilendiaminə çevrilməsi isə burada baş verir. Bu binada isə iki monomer bir-biri ilə qarışdırılır. Polimerləşmə bu zavodda aparılır. İstehsal edilmiş neylon müştəriyə göndərilənə qədər saxlanılır. Sikloheksan gəmilərlə limana gətirilir. Beş kilometr uzunluğundakı boru kəməri sikloheksanı zavod ərazisinə daşıyır. Burada zavoda daxil olan sikloheksan toplanılır. Borularla əraziyə daşınan amonyak oksidləşərək nitrat turşusuna çevrilir. Sikloheksanın oksidləşərək adipin turşusuna çevrilməsi iki mərhələdə baş verir. Əvvəlcə hava ilə, sonra nitrat turşusu ilə. Burada biz reaksiyanın necə baş verdiyini görə bilərik. Gördüyünüz xam mallardan biri olan adipin turşusudur. O, ağ rəngli tozdur. Adiponitril də dəniz yolu vasitəsilə idxal edilir. İstehsalat ərazisində hidrogen metandan əldə edilir. Adiponitril hidrogenlə reaksiyaya girərək heksametilendiamini əmələ gətirir. Bu, bizə lazım olan ikinci monomerdir. Bu iki monomer bir-biri ilə qarışdırılır və neylon duzu alınmış olur. Həm bu, həm də başqa proseslər idarə etmə otağından idarə olunur. Neylon duzundan neylon istehsal olunur. Proses suyun ayrılması ilə baş verir. Gördüyünüz içərisində 18 atmosfer təzyiq və 280 dərəcə Selsi temperatur olan avtoklavın üst tərəfidir. Bu hissədə isə əlavələr və pigmentlər qatılır. Şəraiti dəyişməklə müxtəlif xassəli polimerlər əldə olunur.
produce polymers with different properties. Ağ neylon əmələ gəldiyi zaman o ərimiş olur. Liflər əmələ gətirməsi üçün fülyerdən keçirilir. Həmin liflər su ilə soyudulur və 44 mm uzunluğunda, hissələr şəklində kəsilir. Bu granullar xüsusi yük maşınlarında müəssisəni tərk edir. Xassəcə termoplastik olan granullar sonradan təkrar əridilərək qəliblənə bilir.